Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış aktrisa Pərvin Abıyeva bugün Ukrayna'da həbs olunub Azərbaycana getirilen Maqsud Mahmudovla bağlı paylaşım edib. Bir az haber comu istinadən xəbər verir ki, tanınmış aktrisa Maqsudun həbsini ilahi ədalət adlandırıb ilahi ədalət ve dövlətimizin ədaləti. Bu kadar insanın hakkına girməyin axırı ne olmalıydı? Biz de öz növbəmizdə vağzalı sədaları altında bəyimizi yola salırıq, qeyd edək ki, Maqsud bir müddət aktrisa haqda təhqir edici açıqlamalar vermişdi.